Astarada su anbarında bir neçə günlük körpənin meydi tapılıb. Hadisə rayonun Kijəbə qəsəbəsində qeydə alınıb. Lovayın su anbarından kənd sakini tərəfindən tapılan cəsədin bir neçə günlük körpüyə aid olduğu bildirilir. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran şöbəsinə təhvil verilib. Körpənin su anbarına 20-25 gün əvvəl atıldığı ehtimal edilir. Körpənin həyatını itirəndən sonra su anbarına atılması və ya orada dünyasını dəyişdiyi hələlik məlum deyil. Faktla bağlı Astara rayon prokurorluğunda araşdırma aparılır. Kənd sakinləri körpənin su anbarına qəsdən atıldığını düşünür. Dünən bu hadisəni eşitdim. Həqiqətən ağla sığmayan hərəkətdir. Bu dəqiqə valideyn var, körpə gəzir. Dünən elə balıqçılar burada gəzərkən, burada olarkən görüblər, hüquq mühafizə orqanlarına xəbər edib.